Ukraynanın tanınmış qadın müğənnisi Svetlana Labada qeyri-ənənəvi cinsi orientasiyada şübhəli bilinir. Oxlas xəbər verir ki, bununla bağlı Express qazeta Labadanın prodüseri Natella Krapivna Əliyeva ilə münasibətlərindən yazıb və müğənninin fikirlərini paylaşıb. Təxminən 3 il əvvəl Natella ilə tanış olmuşduq. Əvvəlcə biz dostluq edirdik, sonra qızımız dünyaya gəldi və başa düşdüm ki, mənə Natelladan yaxın insan yoxdur. Mən ona inanıram və istəyirəm ki, o mənim qızımın xaç anası olsun. Yazıda Ukraynanın TSN telekanalının 2013-cü ildə yaydığı məlumat da yer alıb. Həmin məlumatda Labadanın lezbiyan olduğu və prodüseri Krapivna Əliyeva ilə eşq yaşadığı, ikincinin bu sevgi səbəbindən cinsiyyətini dəyişdiyi bildirilirdi. Ukrayna mediasının məlumatlarına inansaq, Svetlananın prodüseri Ukraynadakı azərbaycanlı iş adamı Vaqif Əliyevin qızıdır. Vaqif Əliyev Kiyevin mərkəzindəki Mandarin Plaza, Okean Plaza, Lavina Mall, Blockbuster Mall ticarət, Paros biznes mərkəzlərinin, eləcə də Diamond Hill yaşayış evinin sahibidir. Forbes Vaqif Əliyevin 285 milyon dollar dəyərində var dövlətə sahib olduğunu açıqlayıb. Ötən il Skelet.info.org portalı Vaqif Əliyevin 4 qızı olduğunu bildirmişdi. Ən böyükləri Natella və Alinadır. Onlar bizneslə məşğuldur. Natella Vaqif qızı Əliyeva Ukraynalılar arasında ən çox Natella Krapivna kimi tanınır. O Svetlana Labadanın prodüseri və Aryol Reşka televiziya layihəsinin rəhbəridir. Natella Vaqif Əliyevin Mandarin Plaza üzrə şəriki Vladimir Krapivnin oğlu Dimitri ərə gidib. Bir müddət sonra cütlüyü boşanıb. Natella kiçik bacısı Alina ilə Aldo Capolla gözəllik salonları şəbəkəsinin sahibidir. Express qazeta bildirib ki, mayın 24-də Labadanın ikinci qızı dünyaya gəlib və onun adını Tolda qoyublar. İş burasındadır ki, ifaçı vətəndaş nigahında yaşadığı Andrey Anishakla uzun müddətdir görüşmür. Onun həyatında isə başqa kişi yoxdur. Doğrudur, Rusiya kütləvi informasiya vasitələri Svetlananın ötən il Bakıda keçirilən Jar festivalında əyləndiyi Till Lindemann'la münasibətdə olduğunu yazmışdı. Ancaq bu münasibətlər doğumdan 10 ay əvvəl olub. İfaçı və prodüseri onların münasibətləri ilə bağlı verilən suallardan qaçırlar. Ancaq Natella'nın dedikləri bəzi şübhələrin yaranmasına əsas verir. Sveta'nın doğum prosesi Los Angeles'də baş tutdu və mən onunla bir yerdə idim. Doğuma 2 gün qalmış ora getdim. Hər şey çox asan oldu. Xəstəxanada gəzdik, çay içdik, həkim gəldi və vaxtın çatdığını dedi. Mən də uşaq istəyirəm. Sveta'dan əvvəl də istəyirdim. Ancaq o məni qabaqladı. Düşünürəm ki, indi çoxları süni maylanma vasitəsilə uşaq dünyaya gətirirlər. Uşaq dünyaya gətirmək üçün mütləq həyatında hansısa kişinin olmasına ehtiyac yoxdur. Məsələn, mən sevib evləndim, uşaq dünyaya gətirdim. Ancaq indi ərimlə ayrılmışıq. Bizim Sofiya adlı qızımız var. Ancaq bu da bizim münasibətlərimizə təsir etmir. Yenidən ərə getməyi fikirləşmirəm, milyonçunun qızı deyib.